Reala baxırsınız, tarixi gün yaşayırıq və bugün neft sahəsində böyük bir irəli addım atıldı. Belə ki, Azərbaycan və Türkmənistan arasında dostluq yatağının belə bir simvolik və dilə yatımlı adı olan dostluq yatağının birgə işlənib hazırlanması haqqında anlaşma memorandumu imzalandı və qonağım bu sahənin bilicisi İlham Şabandı, Neft Araşdırmaları Mərkəzinin rəhbəri. İlham əlim, xoş gördük. Hər həftə görüşürük verilişinizdən əvvəl də sonra da. Maraqlı bir layihədir öz yerində. Və bu mövzu böyük uzun illər həsrətində olduğumuz bir neft yatağını oyadacaq. Əvvəl ondan başlamaq istərdim ki, dostluq yatağı əgər axtarsanız, bu adda Xəzərdə bir yataq indi tapa bilməzsiniz. Çünki nəyə görə? Bu Azərbaycan terminologiyasında, yanaşmasında bu kəpəz yatağı, Türkmənistan deyimində isə bu sərdar yatağıdır. Və bunları çox şükürlər olsun ki, uzun illərin fikir ayrılıqlarını bir kənara qoyub, iki dövlət başçısı, o cümlədən hökumətlər, bir dostluq layihəsinə çevirmək 2021-ci ildə mümkün olur. Və kəpəz yatağından, yəni o adla biz buna yanaşsaq, Sovet Azərbaycanında Azərbaycan neftçilərinin demək, kəşf elədiyi bu sonuncu yataq olub. Xoşbəxt Yusifzadə, Qurban Abbasov və s. 1989-cu ildə bu yataq açılmışdı. Özü də ki, ilk kəşfiyyat quyusu qazılmaqla oradan yataq açılır. Təbii ki, ondan sonra Sovetlər Birliyi dağılır və onun işlənməsi, çünki müstəqillik qazanmış ölkələr ilk beşilliklərini demək olar ki, ancaq özlərinin sosial vəziyyətlərinin, durumunun düzəlməsinə yetirirlər və ancaq 90-cı illərin ortasında biz də buna nəzər yetirdik, qonşularımız da nəzər yetirdik və məlum oldu ki, bax, bu bizim kəpəz Xəzər dənizinin sektoral bölümündə biz o ortaya düşür, yarıma-yarı. Və beləcə bir müddət bunun hansı qanunlar, hansı çərçivələr sayəsində kimə məxsus olması məsələləri götür-qoy edildi və ondan sonra artıq 21-ci əsrdə Azərbaycan tərəfi bir neçə dəfə Türkmənistan tərəfinə bunun birgə işlənməsi ilə bağlı təkliflərini irəli sürdü. Onlar da əsasən də Qurbanqulu Berdiməhəmmədovun hakimiyyətə gəlişindən sonra bir neçə dəfə Azərbaycana rəsmi və işgüzar səfərləri olub. Çünki bunlar həm iki tərəfli, həm də ki, beynəlxalq görüşlər, tədbirlər çərçivəsində baş verib. Yəni, rəsmi Bakı ilə Aşxabad arasında siyasi münasibətlər normal olur. Eləcə də Prezident İlham Əliyevin səfərləri olub. Bəli, Azərbaycan tərəfinin də Türkmənistana qarşılıqlı səfərləri olub. İki tərəfli əlaqələrin gücləndirilməsi, birgə layihələrlə bağlı və onu deyim ki, 2010-cu ildə Azərbaycanla Türkmənistan arasında artıq iyul ayından Türkmənistanın Xəzər yataqlarında çıxartdığı neft artıq Azərbaycanın əsas ixrac boru kəməri Bakı-Tbilisi-Ceyhanla axmağa başladı və bu günəcəndə axır və neçə ki, Türkmənistanda, belə deyim də, neft var yataqlarında onlar bizim boru kəmərləri ilə axacaq. Nəyə görə? Çünki ən optimal marşrutdur dünya bazarlarına və ikincisi də bizim şərtlər. Türkmənistan tərəfi qane edir ki, onlar bu illər ərzində 10 ildən artıqdır ki, Azərbaycanla əməkdaşlığı davam etdirirlər. Və təbii ki, biz Türkmənistanın xam neftini, o cümlədən Türkmənbaşı neft emalı zavodları kompleksi onlar belə adlandırırlar. Orada xam neftdən neft məhsuluna çevrilən o məhsulların bir qismi də Azərbaycan üzərindən dünya bazarına çıxarılır. Azərbaycan Dövlət Neft Şirkətinin Gürcüstanda Qaradəniz sahilindəki Kulevi terminalı vasitəsilə bazarlara çıxarılır. Yəni, iki ölkə arasında energetika sahəsində əməkdaşlıq olub, inkişaf edib və 2021-ci ildə, yəni buna qədəm qoyanda daha bir uğurlu
addım olmuşdu. Sokar'ın neft ticareti ilə məşğul olan törəmə şirkəti Sokar Trading 1 milyon ton əlavə demək türkmən neftinin Azərbaycan vasitəsilə dünya bazarına çıxarılması ilə bağlı müqavilə imzalamışdı. Yəni istərsə neft olsun, istərsə neft məhsulları olsun, burada bizim əməkdaşlığımız vardı. Yəni ondan sonra kiçik bir qismdə biz Türkmenistan'a neft avadanlığı da ixrac edirik. Ancaq neft hasılatı, yəni iki ölkənin birgə neft hasılatını həyata keçirtməsi bu həqiqətən artıq əməkdaşlığın yeni tarixi səhifəsidir ki, başqa ölkələr üçün də həqiqətən örnək olacaq bir məsələdir. Biz bu yatağın, yəni əvvəl yataqlar, indi isə bir adlı dostluq yatağının neft potensialı ilə bağlı hər hansı bir proqnoz yerdə bilərikmi? Vermək mümkündür, çünki demək geoloji baxımından bu demək Qarabağ yatağından hansı ki müstəqillik illərində Azərbaycan yeganə açdığı neft yatağıdır. Bəli. Ondan yaxınlığında yerləşir. Geoloji quruluşu ona bənzərliyi var və demək neft və qaz layları mövcuddur bu yataqda. Və bu baxımdan da onun geoloji neft potensialı 50 milyon tondan çoxdur və həmçinin qaz ehtiyatları da var. Ona görə də həmin yatağın işlənməsi Azərbaycanın mövcud infrastrukturu, yəni ixrac neft-qaz infrastrukturu vasitəsilə həyata keçiriləcək və bu baxımdan da o yatağın işlənməsində hansısa böyük bir çətinliyin, mürəkkəbliyin, o cümlədən Azərbaycanın imkanları sahəsində elə bir problem olmayacaq. Bu isə hər iki ölkəyə uzun illər, yəni bir 30 ildən artıq müddətdə ehtiyat kimi yerin dərinliklərində qalmış o karbohidrogen ehtiyatının nəhayət ki, bazarlara çıxarılması və onun bir əmtənin dəyərə çevrilməsinə imkan yaradır ki, bundan hər iki ölkəyə kapital qazanacaq və bu kapitalı təbii ki, özlərinin bildiyi kimi öz rifahlarına xərclənməsinə bir yardım edəcək. Üstəlik, nəzərə alsaq ki, bu il elə Türkmənistanın təşəbbüsü ilə Xəzəryanı ölkələrin zirvə toplantısı olacaq. Bəli. Və bu toplantının ərəfəsində belə bir memorandumun imzalanması mənə elə gəlir ki, toplantı ərəfəsində çox böyük bir, həm də siyasi addım oldu. Əlbəttə ki, ancaq bu yaxınlaşma Azərbaycanla Türkmənistan arasında enerji sahəsində mən dedim ki, bir beşillikdir ki, artıq Türkiyə, Azərbaycan, Türkmənistan Xarici İşlər Nazirliyinin enerji əməkdaşlığına dair illik toplantıları keçirilirdi. Yəni, burada hər üç ölkənin, hər üç demək, maraqları, dostluq, strateji əməkdaşlıqda olan ölkələrin bir-birlə məhz enerji sahəsində əməkdaşlığı müzakirə edilirdi. Qeyd etmək lazımdır ki, Türkmənistanın bir sıra enerji obyektlərinin dikintisində, özdəki qeyd etmək lazımdır ki, əsas enerji obyektlərinin dikintisində məhz Türk şirkətləri, Türkiyənin şirkətləri orada çox aktivdirlər. Və Türkmənistan-Azərbaycan əlaqələri, Türkmənistanda hasil edən enerjinin qeyd etdiyim kimi Azərbaycanın əsas ixrac boru kəməri ilə məhz Türkiyənin ən böyük neft ixrac terminalına çıxarılması. Yəni bizim maraqlar bir çox müstəvilərdə toxuşurdu. Daha doğrusu toxuşurdu, üst-üstə düşürdü. Bəli. Və bu maraqların bu cürə üst-üstə düşməsi və buradakı siyasi iradənin ortada olması təbii ki, sonda onun yeni bir mərhələyə keçməsinə gətirib çıxarır ki, biz də bunu 2021-ci ildə onun bariz demək, nümunəsini gördük. Dostluq yatağının coğrafi mövqeyi baxımından əlverişli yerdə yerləşdiyini demək olarmı? Çünki neft məsələsində daşınma da bir o qədər önəmlidir.
bizi izleyen tamaşaçılara aydın olsun deyə, yəni ki, Azəri Şıraq Günəşli gəlir. Hı-hı. Onlardan şimal hissədə bir qədər Qarabağ yatağıdır. Hı-hı. Və Qarabağ yatağından sonra məhz Kəpəz yatağıdır. Hı-hı. Sahildən götürsək, istər Azərbaycan demək sahillərindən, istərsə də Türkmenistan sahillərindən bu 140-145 kilometr arasında dəyişir. Bəli. Sektoral bölümdə nəyə görə, məsəl üçün, uzun illər, baxmayaraq ki, ötən 10 illiyin, daha doğrusu artıq ötən yox, 2000-ci illərin ortasından Azərbaycanla Türkmenistan arasında siyasi baxımdan əlaqələr get-get inkişaf edirdi, iqtisadi əlaqələrdə artım dinamikası müşahidə edilirdi. Ancaq yataqla bağlı, yəni bu yatağın, hansı ki bütün terminologiyada iki ölkə arasında mübahisəli yataqlar kimi qeyd olunmuşdu, onun işlənməsi uzanırdı. Çünki Xəzərin hüquqi statusu məsələsi kimi arada bir bariyer var idi. O isə ancaq 2018-ci ilin avqust ayında Qazaxıstanda keçirilən zirvə toplantısında onu ilə bağlı, belə deyim, bütün Xəzəryanı ölkələrin liderləri ona imza attılar ki, bax, o da buna təkan verdi ki, bütün o bölgü necədir, mübahisəli yataqlar necədir və mübahisəli yataqlara digər ölkələr qarışmalılar. Onlar mübahisə olan ölkələr arasında onun predmetidir və özləri onu necə razılaşdırır və digərləri də sadəcə ekoloji məsələlər demək gözlənilməklə buna özlərinin dəstəyini verirlər. Sualtı sərhədlərini nəzərə alarsaq, bu cür yataqlar yenə də Xəzər dənizində varmı? Yəni bizim və qonşu ölkənin payına düşə biləcək. Bunu ilə bağlı 2001-ci ildə fəaliyyəti, yəni oradakı fəaliyyət dayandırılmış Aras Alov Şərq, yəni Azərbaycanla İran arasında, özü də onun qeyd etdiyim kimi, üç strukturun adını çəkdim. Onun biri, yəni o müqavilə sayəsindən biri, İranın təbirincə olan, yəni onlar onun hər ölkələr arasında 20% bölünməsini iddia edirdilər. Onlara düşürdü deyə, bax, indiyənə qədər o Xəzərin çox mürəkkəb bir hissəsində, ən dərin hissəsində, çünki Xəzərə biz 3D formatında ona baxsaq, şimaldan o 3 metr, 5 metr dərinlikdən başlayır və nəhayət cənuba doğru 1020 metr dərinliyə qədər bir belə deyim də piyalə formasına alır. Və o yataqda daha doğrusu strukturlar, çünki kəşfiyyat qazması aparılmayıb, ancaq geofiziki işlərlə onlar aşkar edilib və hazırlanırdı ki, Azərbaycan və tərəfdaşları, xarici şirkətlər tərəfindən orada işlərə başlanılsın və anlaşılmazlıq belə deyim, səbəbindən indiyənə qədər orada hələ ki 20 il ərzində, artıq bu ilin yayında 20 ili tamam olacaq, o məsələlər həllini tapmayıb. Ancaq güman edək ki, güman edək ki, məhz. Artıq bundan sonra Azərbaycanın öz qonşuları ilə, çünki nə Qazaxıstanla, nə Rusiya ilə hər hansı mübahisə doğuracaq bir struktur və yatağı olmayır. Və indi birini həll etdik və digəri isə buna baxıb o cür addımları, xoş məramlı addımlar ataraq öz tövbəsini iki tərəfli və çox tərəfli əlaqələrə verə bilər. Demək olarmı ki, bu əslin müqaviləsindən sonra belə deyək, gündəmə gəlinəsi və gözlə görüləsi ən böyük əslində neft layihələrindən biridir bu? Əgər baxsaq, bu həqiqətən Qarabağdan böyükdür ehtiyatları. Çünki Qarabağda çıxarıla biləcək neft ehtiyatları 20 milyon tondan bir qədər artıqdır. Orada da qaz layları var. Və ikinci bir tərəfdən, bəli, siz dediyinizdə haqlısınız, böyük bir yataqdır. Hı-hı. Müstəqillik illərinin işlənməsi baxımından Azəri Çıraq Günəşlidən sonra
ən böyük neft yatağı olacaq. Bu neftin belə deyək, idxalı və ixracında da yəqin ki, hansısa əməkdaşlıqlar olacaq iki ölkə arasında, əgər eyni mənbədən neft hasil edəcəklərsə? Əlbəttə ki, əgər bugün Xəzərin Türkmən sektorunda həyata keçirilən layihələrdən Türkmənistan o neftini məhz Azərbaycan vasitəsilə artıq 11-ci ildir ki, demək, xarici bazarlara daşıyırsa, təbii ki, birgə layihə də məhz Azərbaycanın infrastrukturu vasitəsilə o bazarlara çıxarılacaq. Və bunun üçün də böyük hər hansı bir investisiya qoyuluşu tələb edilmir. Yəni, söhbət ondan gedmir ki, hansısa o trans bir boru kəmərlər layihəsini. Sadəcə, indi nə qədər biz ki, 2000 kilometrdən artıq boru kəmərləri öz mədənlərimizdən, yataqlarımızdan sahilə çəkmişik. Bu da onun bir hissəsi kimi ya mövcud demək kəmərlər sisteminə, sualtı boru kəmərlər sisteminə birləşdiriləcək ya da çıxarıla biləcək ehtiyatlar daha çox olarsa, əlavə kəmərlər çəkilərək yerin dərinliklərində təqribən 3500 metr dərinliklərində yerləşən o neft laylarından çıxan karbohidrogen ehtiyatı bazarlara çıxarılaraq kapitala çevriləcək. Ondan da məhz iki Xəzərin qonşu dost ölkəsi yararlanmaq imkanı qazanır. Necə düşünürsünüz? Bax, bu neft potensialımızın artması onun dəyərləndirilməsinə görə, yəni qiymətində hər hansı bir yəni təklif, əslində biz təklif edən tərəfik, bir fərq edərmi? Yəni, bu miqyas 50 milyon ton düzdür. Dövlət arası bölünəndə artıq fərqli rəqəmlər meydana çıxır, amma yenə də həcm kiçik deyil və bu mütləq şəkildə yəqin ki, qiymətə hər hansı təsirini göstərə bilər. Ən əsası bizim üçün nə maraqlıdır? Yəni, Azərbaycanın yataqları özlərinin indi qocalıq dövrünü yaşayırlar. Yəni, fontan dövrü arxada qalıb. Nə çıxarda bildin, onu çıxarda bilirsən. Çünki yeni yataqlar yox idi ki, o azalan həcmləri bərpa edəsən. Və bu baxımdan da biz görürük ki, ildən ilə əsasən 2010-cu ildə biz o zirvə nöqtəsini keçmişik. Necə ehtiyatlarımız, o cümlədən də illik hasılat aşağı düşürdü. Məhz əvvəlcə Qarabağ yatağının, ondan sonra da demək, dostluq yatağında Azərbaycanın payına düşən o hissənin Azərbaycanın aktivinə daxil edilməsi, bax, bu neft hasılatının stabilləşməsinə öz tövbəsini verəcək. Stabilləşmə isə nə deməkdir? Biz əlavə gəlir əldə etmək imkanı qazanırıq və bu neftin müəyyən o platodakı dövrü var, onu uzadırıq. Təşəkkür edirəm İlham əlim, çox sağ olun, minnətdaram, suallara aydınlıq gətirdiniz. Siz də sağ olun. Sağ olun. Neft dostluq yatağından çıxandı, yəqin ki, bir başqa olur, dost-dosta tən gəlməlidir. Biz bugün Türkmənistanla tən gəldik və uzun illər hələ dostluq yatağının faydasını görəcəyik. Hələlik, reala baxırsınız.